Bakteriyaların 20 dəqiqədən bir bölündüyü nəzərə alaraq sxema əsasən sərf fikirləri müəyyən edin, deyir. Görürük, sonda 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə bakteriya əmələ gəlib. Başlanğıc sayda 1 olduğu üçün. Deməli, son saydan başlanğıc sayı çıxırıq. Bölünməyə məruz qalmış olan bakteriyanın sayı elir 7. Bu fikir doğrudur. Sonda əmələ gələn bakteriyanın sayı 8 ədəddir. Bu da doğrudan 8 ədəddir. Bu fikir də doğrudur. Bölünmələrə sərf olunmuş vaxt 140 dəqiqədir. Bölünməyə sərf olunmuş vaxt 20 dəqiqə. Bu da 20 dəqiqə. Bu da 20 dəqiqə. Cəmi 1 saatdir. Yəni 60 dəqiqədir. 140 dəqiqə deyil. Bu fikir yanlışdır. Bölünməyə məruz qalmış bakteriyanın sayı 14'tür. Dedi 7 ədəddir. Bu fikir də yanlışdır. Baş vermiş bölünmələrin sayı 7'dir. Bəli, yəni bölünməyə məruz qalan sayı da eyni olur. 7 ədəddir. Bu fikir deyəcəksiniz ki, deməli, baxırıq, doğru fikirdir. Yaranmış nəsil sayı 1 nəsil, 2 nəsil və 3 nəsil. Bu da doğru fikirdir. Deməli, yanlış soruşduğunuz doğru cavabımız C variantı olmuş olur. İkinci sual. Cədvələ əsasən doğru bəndi müəyyən edin. Yabana ağ turpun çiçəyində deməli deyirik ki, çiçək düsturuna baxanda K4, L4, Y4 uzun, ikisi qısa və D1 olaraq göstərir. Kasa yarpağı 4 dənə, ləçək 4 dənə, uzun erkəkçik 4 dənə, deməli qısa erkəkçiyin sayı 2 dənə və dişidik sayı isə 1 dənə. Deməli, burada K bərabərdir L-ə, o da bərabərdir M-ə, onlar böyükdür N-dən, o da böyükdür P-dən. Doğru cavabımız olur B variantı. Stavromeduza, Aktiniya, Hidra üçü də bağırsaq boşluqlara aiddir. Verilən canlılar hər üçünə aid mülahizəni müəyyən edin. Kirə skeletə malikdir, xeyir, Hidradan da, Aktiniya da yoxdur. Stavromeduza da yoxdur, deyəcəksiniz. Suda aktiv üzür, hidra suda aktiv üzmür. Bədəni səthlərə oxşuyur, bu bir dənə meduzaya aiddir. Dalaycı hüceyrələrə malikdir. Bütün bağırsaq boşluqların ortak xüsusiyyətindən biri dalaycı hüceyrələrin olmasıdır. Doğru cavabımız D variantı olacaqdır. Nöqtələrin yerinə yazıla bilməz. Şibyənin talomu iki orqanizmdən, biri göbələkdirsə, digəri ya bakteriya olar, avtotrof bakteriya olmalıdır, ya da ki, dedik ki, bir hüceyrə və ya çox hüceyrəli yosun olmalıdır. Ona görə də burada xemotrof bakteriya ola bilməz, yalnız fototrof bakteriya ola bilər. Doğru cavabımız olur C variantı. Noxud bitkisinin bir çiçəyindəki sərbəst ləçəklərin sayı, noxud bitkisinin bir çiçəyin üstünü yazanda K5, L3 üstəgəlsin 2, Y9 üstəgəlsin 1 və D1 çiçək üstünə malikdir. Sərbəst ləçəklərin sayı 3 ədəd sərbəst ləçək var. Deməli, enimiz bərabərdir 3-ə. Erkəkçiklərin sayı neçədir? Erkəkçiyin sayı 10 ədəddir. Biz də baxırıq, 3-ü 3-ə vuranda eləyər 9, üzərinə 1 gələndə eləyər 10. Deməli, doğru cavabımız eləyir burada D variantı. Uyğunluğu müəyyən edin. Ağız bədənin qarın hissəsində yerləşir. Bu aiddir ağ planariyə. Ağız və qarın sormazları vardır. Bu aiddir qaraciyə sorusuna. Sormazları yoxdur. Ümumiyyətcə, ağ planarinin biz dedik ki, sormazları olmayacaqdır. Aiddir bura. Aerob mühitdə yaşayır. Ağ planari aerob mühitdə yaşayacaqdır. D-ni də yazacağıq bura. Ağzı yoxdur. Öküz solitərin ağzı olmur. Yeni de yazırıq burada. Demek 1Y, 2A, C, D, 3B. Doğru cevabımız eləyir. B variantı. Şəkildəki bitkinin çiçəyində çiçək yanlığını əmələ gətirən strukturların sayı erkəkçiklərin sayından neçə ədəd azdır? Çiçək yanlığını əmələ gətirən strukturlar ləçəklər və kasa yarpaqlardır. Burada 1, 2, 3, 4, 5 dənə kasa yarpağı. 1, 2, 3, 4, 5 dənə də deməli olacaqdır ləçək. Ona görə çiçək yanlığının strukturları 10 ədəddir. Amma erkəkçik sayını soruşur bizdən. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Bu da oldu 12 ədəddə erkəkçik var. Deməli 12 çıxılsın 10 bərabərdir 2 ədəd eləmiş olacaqdır. Xlorella yosununda olmur. Xlorella'da nüve var, qılaf var, vakuol var,
Rəng daşıyan var, amma qırmızı gözlü xorela da yox, xlamidomonada da olur. Doğru cavabımız 8-ci sualda C variantı olacaq. Sual işarəsinin yerinə yazılmalıdır. Papaqlı göbələkdir. Pensili çıxırıq, papaqlı deyil. Yağlı göbələk ümumiyyətlə zəhərli deyil. Qov göbələyi borucuqludur. Həm də parazitdir. Şampinyon göbələyi götürəcəksiniz ki, yeməlidir, zəhərli deyil. Solğun əzvay həm papaqlıdır, həm zəhərlidir, həm də lövhəcikli göbələyə aiddir. Doğru cavabımız Y variantı olur. 10-cu sual. K0L5Y5 diye bir çek düsturu aittir. Bu mürekkep çeklerin çek düsturudur ve mürekkep çeklerin hakiki çeklerinin. Zencilotunun mesela dizi şekilli çeyi olabilir, eşek kanganın boru şekilli çeyi olabilir, günəbaxanın boru şekilli çeyi olabilir. Ona göre de biz mürekkep çekler fəslinə ait boru şekilli çeyi ama aittir. Doğru cevabımız B variantı olarak götürük. Baxırıq. Ağpalardan farklı olarak insan askaridinin organizmində bir növ cinsiyet hüceyrəsi əmələ gəlir. Deməli, ağpalardan farklı olarak insan askaridi ayrı cinsiyetidir. Ayrı cinsiyetli olduğu için onun bədənində ya erkek qamet ya da dişi qamet əmələ gələ bilər. Ona göre doğru cevabımız A variantı olur. Sistemə əsasən doğru bəndi müəyyən edin. Yosunlar qırmızı yosun, qonur yosun ve yaşıl yosun. Baxırıq. Ulva kırmızı deyiriz. Birinci uygun gelmir. Laminaria kırmızı değil. Bu da uygun gelmir. Porfira kırmızıdır. Sonra götüreceksiniz buradan. Demeli gonur yosunlara geldikte ise ulva gonur değil. Ulva yaşıldır. Bu da çıxdır. Spirogyra kırmızı değil. Çıxıram. Porfira kırmızıdır. Laminaria gonurdur. Ulva da yaşıldır. Doğru cevabımız Y variantı olacaktır. 13. sual. Bağban bağdakı bəzi gilə meyveli bitkiləri gövdə çiliyi ilə çoxaltdı. Bu bitkiləri müəyyən edin. Gövdə çiliyi ilə çoxalan qarağat gövdə çiliyi ilə çoxala bilər. Gavalı çoxalmaz. Deməli, çiyələk bığcıqla çoxar olmaz. Albalı da çiliyi ilə çoxalmır. Üzüm də gövdə çiliyi ilə çoxala bilir. Doğru cavabımız 1-5, yəni B variantı olur. Sporangilər erkək qıcı bitkisi əmələ gəlir. Bir iki sporangilər qıcının yarpağının alt səthində əmələ gəlirlər. Ona görə doğru cavabımız olur C variantı. 15-ci sualımız yanlış bəndi müəyyən edin. Veba vibrionu heterotrofdur, parazitdir ve eukaryot deyil. Bu fikir doğrudur. Taun çöpü heterotrofdur, parazitdir ve eukaryot deyil. Bu fikir de doğrudur. Difteriya bacilli. Deməli, götürəcəksiniz ki, heterotrofdur, parazitdir və eyni zamanda heterotrof deyil. Bu fikir də doğrudur birinə baxanda. Sonra dizenteriya əməbü heterotrofdur, parazitdir, amma eukaryotdur. Bu yanlışdır. Buna da baxalım. Yaşıl bakteriya heterotrof deyil, doğrudur, parazit deyil, doğrudur, amma eukaryot deyil, prokaryotdur. Deməli, doğru cavabımız olur D variantı. Səhv fikri müəyyən edin. Şirin su idrasında ektoderma qatı bir neçə növ hüceyrədən ibarətdir. Bəli, əlverişli şəraitdə 4 növ hüceyrədən, əlverişsiz şəraitdə isə 6 növ hüceyrədən ibarətdir. Cinsi çoxalma əlverişli şəraitdə baş verər. Bu fikir də doğrudur. Regenerasiya aralıq hüceyrə hesabına baş verir. Bu fikir də doğrudur. Dalaycı hüceyrənin əsas funksiyası hərəkəti təmin etmidir? Xeyr, hərəkət təmin edən dəri əzələ hüceyrəsidir. Dalaycı hüceyrələrin əsas funksiyası şikarını iflic etmək və özünü müdafiə etməkdir. Ona görə doğru cavabımız D variantı olacaqdır. Ehlers-Venn diaqramında uyğunsuzluğu müəyyən edin. Bitkilərlə simbioz yaşayan nümayəndələri var hər ikisinin. Deyəcəksiniz, azot toplayıcı bakteriyalar bitkilərlə və ya da mikoriza zamanı göbələk bitkilərlə simbioz yaşayır. Bu doğru verilibdir. Saprofit nümayəndələri vardır. Hər ikisinin saprofit nümayəndəsi var. Bu da ortaya olmalı idi, amma bakteriya düşüb təkcə. Demək, yanlış cavabımız A variantı olacaq. Ağacın gövdəsinin diametr artmasına əsas rol oynayır. Ağac gövdəsinin diametrin artması kombin hesabınadır. Yəni, ağacın eninə böyüməsi deməkdir. Təbii ki, bu da eninə böyüməyə təmin edən kombin qatın hesabına olur. Doğru cavabımız B variantı olur. Fərdi inkişafının müəyyən mərhələsində insanın qanında olur. Məsələn, exinokok insanın
bağırsağın divarına keçir qana, qanla birlikdə ağciyərlərə və yaxud da qaraciyərə, digər orqanlara da gəlib orada qovuq əmələ gətirə bilər. Bu olur. Öküz solteri insan finnalı əti yedikdə finna insan həzm sisteminə düşür. Finnanın içindən çıxır və bağırsağında da parazit getməyə başlayır. Bu insanın qanında olmayacaqdır. Ağ planları ümumiyyətlə parazit deyil. İnsan asqarda insan qanının bağırsağın divarını deşərək qanına keçir. Qanla birlikdə ağciyərlərə qədər gəlir. Bu da qanında ola bilər. Ona görə doğru cavabımız C bəndi 1-4 götürmüş olacağıq. Verilən bitkilərin hansında yarpaqların zob üzərinə düzülüş şəkildəki kimidir? Görürsünüz ki, şəkildən növbəli düzülüş verilib. Bizə də burada hansı da növbəli düzülüş olar? Təbii ki, cökə bitkisinin demək növbəli düzülüşə malikdir yarpaqları zob üzərində. Ona görə doğru cavab kimi A variantını götürürük. 21-ci sualımıza baxaq. Cədvələ sizin yanlış bəndləri müəyyən edin. Soyuğa davamlı bitkidir. Bu fikir yanlışdır. Çünki maral mamırı şibyədir, bitki deyil. Ona görə doğru deyə bilməliyik biz buna. Yəni bu doğrudur deyil, amma biz yanlışdır deyirik. Ona görə bunu yanlış verib. Bir il ərzində 1-3 santimetr böyür, 1-3 santimetr yox, 1-3 millimetr böyür. Bu yanlışdır, biz də deyirik yanlışdır. Doğru fikir deyirik. Sol şəkilli şibyədir, biz deyirik doğru, o da deyir doğrudur. İki evli bitkidir. Biz deyirik ki bunlarda deməli yanlışdır. O da deyir ki yanlışdır. Zob və yarpaqlara malikdir. Biz deyirik yanlışdır ama o deyir doğrudur. Deməli bunu da yanlış demiş olur. Doğru cavabımız Y variantı olacaqdır. Evglena, Chlorella, Infusor, Volvox, Amöb, Chlamydomonada vermiş canlıların içərisində qançı olmur. Evglena'da var. Chlorella'da yoxdur, Infizote'de kirpikdi yoxdur, Volvox'da var, adi amöbde yoxdur, Chlamydomonada var. Neçəsində yoxdur deyirsə, üçündə yoxdur. Ona görə doğru cavabımız A variantı olacaqdır. Adi Şamın dişi qozasındakı yumurtacıqlarda gedən mayalanma proseslərində bilavasitə iştirak edən spermi və yumurta hüceyrələrinin ümumi sayı 120 olmuşdur. Bilir ki, bir toxumun əmələ gəlməsi zamanı cəmi 2 dənə qamet, bir spermi, bir dənə yumurta hüceyrə iştirak edəcəkdir. Əgər bunların cəmi 120 dənə olarsa, o zaman x qədər toxum əmələ gələ bilər. X də buradan bərabərdir, 60 ədəd toxum əmələ gəlibdir. Bir çiçəyindəki dişi cins sayının erkək cins sayına nisbəti 1-3 olan bitkiləri seçin. Bir çiçəyində deyir, burada da bəli. Düzdür, Y3, D1'dir. Bu şəbbəyində olmaz, çünki bu xaççəklərdə erkək cins sayı 6, dişi cins sayı isə 1 ədəddir. Dağ laləsində erkək cins sayı 6, dişi cins sayı isə 1 ədəddir. Arpada düzdür, erkək cins sayı 3, dişi cins sayı 1. Bu da uyğun gəlir. Kartofda erkək cins sayı 5, dişi cins sayı 1. Bu da uyğun gəlmir. Qarğıdalı bitkisinə gəldikdə, qarğıdalı taxıllar fəslinə aiddir, lakin bir cinslidir. Bir cinsli olduğu üçün orada C2 üstə gəlsin. 2, Y, 3, D, 0 və yaxud da C2 üstə gəlsin. 2, Y, 0, D, 1 olur. Heç bir zaman bir çiçəkdə erkəkçinin dişiciyə nisbəti 3'ün bir nisbəti və yaxud da dişiciyin erkəkçinin nisbəti 1-3'ə nisbəti ola bilməz. Ona görə bu fikirdə yanlışdır. Doğru cavabımız 1-5 fikri olur. 25-ci sual. Yanlış mülahizəni seçin. Adi şamın erkək və dişi bitkiləri təbii şəraitdə yanaşı bitir. Ümumiyyətlə, adi şam bilevli bitkidir. Erkək və dişi bitki deyə bir şey deyə bilmərik. Adi şam bitkisi yolla tozlanır. Bu doğru fikirdir. Adi şamın deməli, deyəcəyik ki, burada toxumunda pərdəvari qanatçıqlar olur. Bəli, adi şamın hər bir toxumunun bir dənə pərdəvari qanatçıq olur. Bu da doğru fikirdir. Erkək adi şam bitkisinin üzərində sarımtıl yaşıl rəngli qozalar olur. Ümumiyyətlə, erkək adi şam bitkisi deyə bir şey yoxdur. Bu yanlış fikirdir, çünki dediyim kimi bilevli bitki sayılır. Adi şamın yetişmiş dişi qozaları qonur rəngli olur. Bu fikir də doğru fikirdir. Deməli, yanlış 1 və 4 cavabı olmuş oldu, deyəcəksiniz. Verilmiş bitkilərdən hansılarının bütün fərdlərində tozcuq əmələ gələ bilər? Bütün fərdlərində deyərkən deməli biz bir evli bitkiləri götürmək məcburiyyətindəyik. Çünki qovaq iki evli bitkidir. Burada bir fərdin üzərində ancaq tozcuq əmələ gələ bilər.
Dəlibəng, bəli, bu bir evli bitkidir. Quzu qulağı iki evlidir, götürə bilmərik. Qarğıdalı bir evli bitkidir. Çətənə iki evlidir və söyüd də iki evlidir. Ona görə doğru cavabımız burada olur 2 və 4 cavabı olacaqdır. 27-ci sual. Buğunların sayının artması və böyüməsi bütün ömrü boyu davam edir. Bu öküz solitərinin xüsusiyyətidir. İnsan bu qurdun törətdiyi xəstələrə yaxşı yuyulmamış meyvə və tərəvəz yedikdə yoluxa bilər. Bunu ankilostomaya aiddir. Sonra sürfəsi insan orqanizmində qan vasitəsi ilə daşınacaqdır. Bu da ankilostomaya aid olacaqdır. Yetkin halda nazik bağırsaq parazitlik edir. Bu hər ikisinə aiddir. Əsas sahibi insan, aralıq sahibi isə qara maldır. Bu da öküz solitərinə aid olacaqdır. 1 BC, 2 D, 3 A, Y cavabı olmuş olur. Baxaq. X, Y, Z, K ilə qeyd edilmiş bitkilər haqqında təqdimat hazırlanma tapşırdı. Bu bitkiləri ailə və ibtidai olmaqla qruplaşdırın. Burada deməli ibtidai bitki yosunlar X və Z ibtidai bitkilərə aiddir. Y və K isə ailə bitkilərə aiddir. Cədvələ əsasən Ehlers-Venn diaqramının hissələrinə müvafiq bəndlərin nömrəsini qeyd edin. Dişi qamətləri yetkin bitkidə əmələ gəlir. Deməli, bizə buradan Y bitkisi, biz də baxırıq ki, Y bitkisi olaraq bizə verdi mamırı, K bitkisi isə erkək qıjanı. Baxırıq indi bir-bir bəndlərimizə. Dişi qamətləri yetkin bitkidə əmələ gəlir, mamırda yetkin bitkidə əmələ gəlir, qıjıda isə protalda əmələ gəlir. Ona görə biri bura yazacağıq. Toxumaları var, hər ikisinin toxumaları vardır, bunu ortaq yazacağıq. Erkek qamətləri hər ikisində qamçılıdır. Ortak yazacağıq. Yerüstü gövdəsi olmur. Bu qıcıya aiddir. Erkek qamətləri yetkin bitkidə əmələ gəlir. Bu da yenə mamırına, yaşıl quş mamırına aiddir. Sonra kökləri yoxdur. Köklərinin olmamasında yenə də bu da yaşıl quş mamırına aid olacaqdır. Deməli doğru cavabımız 1, 5, 6, 2, 3 və 4 cavabı olur. Əlverişli şəraitdə X və Z bitkilərinin eyni sayda zigotlarının bölünməsindən 24 qanıtsız hüceyrə əmələ gəlmişdir. Deməli bilirik ki, qanıtsız hüceyrə ancaq ulotkisin zigotunun bölünməsindən əmələ gəlir. Bir zigotdan 4 qanıtsız hüceyrə, 24 zigotdan isə qanıtsız hüceyrə isə x qədər zigotdan əmələ gələr. X də buradan bərabərdir. Deməli, buradan 6 dənə zigot olur. Ulotkisin sadəcə 6 dənə zigot olur. Amma hər ikisinin bərabər sayda zigotları olubdur. 6 zigot ulotkisin isə, deməli 6 zigot da burada xlamidomana danındı. Cəmi birlikdə 12 dənə zigot vardır. 12 zigotun əmələ gəlməsində 2-yə vursam 24 dənə qamet iştirak edəcəkdir. Hər qamətin də 2 dənə qamçısı olduğuna görə o da bərabərdir 48 dənə qamçı olacaqdır.